Şəhərin Cəllabat rayonu polis şöbəsindən verilən məlumata əsasən 19 yaşlı Əliyeva Gövhər Natiq qızı noyabrın 14-ü 2014-cü il tarixində saat 13 radələrində yaşadığı Cəllabat rayonu Mirzəli kəndindəki evlərindən çıxıb və bir daha geri qayıtmayıb. 19 yaşlı Əliyeva Gövhər Natiq qızının əlamətləri belədir. Boyu 158 cm, arıq bədən quruluşlu, gözləri və saçları qaradır. Odur ki, 19 yaşlı Əliyeva Gövhər Natiq qızını itkin düşən gündən sonra görənlərdən və ya onun haqda hər hansı bir məlumatı olanlardan 5-52-19 Cəllabat şəhər və 055-248-17-33 mobil nömrələrinə zəng etməklə xəbər vermələri xahiş olunur.